Yusi. Aa Yusi. Ne oldu be sana? Bir tane oyundu da. Çöz o değil mi sen? Ha bu neydi onun adı? Kaftan mıydı neydi? Ha komutan çıkardı daha ne diyeyim. Ata kurban. Başka şey diyeyim sensin. Onun da kaşık kemikleri var. Kıdaş ya ucuya vuracağım. Onun da kaşık kemikleri çıkardı sen. Ege. Bura bak. Aa. Vurursan da dil verdiye vurursan da hem de. Hadi yine 2 ay kaldı böyle. İki ay ben göz yemem de. Aa. Gide. Bu günleri o kamptan neydi adı? Küçük bir balı bir distopya seti alacak. Bəli. Mini Kart Ondan da ondan. Köpek balı, köpek balı. Ha, ata bəs öpür, öpdə çox çox öpdə. Ata öpür. Bu günləri hoş gördük hər kəsi, hoş gördük dostlar. Bu günləri Yusifi sevindirmək günüdür. Yusif dünəndən çörək yemirdi, hə? Komutana Yəni göre çörek yemiyor. Keyfim yoktu. Bak, Ay bak, çok iyi. komutan setin bu çıxardı. Bunlarda rəqabət var. Bu çıxarda bilmiyim demek. Bilmir daha nağarsın. Çörək zaten yemirdi. Ben de dedim ki gene sayesinde UC'ye vururum. Sen izleyicilerim de sen UC'ye Evet, vuranda UC'yi sevinirim. de vurdu. UC'ye vurmuşuz. 4000 ne kadar UC'miz var? 4300 diyorsun. 270, 4200 UC'miz var. Ve bugün onunla güzel setler alacağız. İnşallah. Evet, güzel setler alacağız. Dostlar muhteşem sizden beğeni gözlerim. Yusuf'u sevenler, Yusuf'a destek olanlar ve Orkan Games'i sevenler, Yusuf'un Hüseyin müəllimi sevenler, TikTok'tan da bizi izlemeye devam edin. Hayır, sıkarasın. Ve qabaqçı dostlar kasaslımlarımı çok maraqlıdır. Hərdən otururam, baxıram. İnşallah bu kasaslımı daha qəşəng olacaq, ama maraqlı Bəlkə olacaq. Ve Bəlkə dostlar, qeyd etmək istəyirəm ki, UC'lerinizi tam güvenli şekilde bizden vura bilirsiniz. OrkanGames.com saytına girirsiniz. Oradan mən necə ki UC vurmuşam. Siz de girip UC'lerinizi rahat şekilde oradan vura bilirsiniz. Ve bonuslar da kazana bilirsiniz dostlar. Məsəl üçün, hesab açırsınız, hesabınıza balans vurursunuz ve UC aldıqca siz bonuslar kazanırsınız. Sonra bonuslarla da gidip tekrardan pulsuz UC alabilirsiniz. Let's go dan. TikTok hesabım Bayrıska resmiye göz atmağı unutmayın. Mən de dostum Hüseyin Pənəliyev. Atanı da ki bilirsiniz Orkan Games. Ki at, sen de başa düştü. Ata da qocalır. Atanın da elə de imkanı yoxdur. Ama gələn dəfə da eləməlisin, Topuş diye topuş. Dostlar, ebi yok. Esas oldu videoda hatırladı kalacak ve uşaqlarınızı sevindirin. Bəli dostlar, Yusif'in hesabındayıq. 4277 UC'miz var. Para girmeli Yusif'de. Orada 5 yazılan yere basırsan, aha, aşağı düşürsen, orada Valo event var. Aha, aha Valo event. Mythic Forge'a geldi dostlar. Mythic Forge'a geldi. Ne eləməliyik burada? Bizə hansı set lazımdır? Aşağıda 6 al var. 6 al. Sok kaşa set diye dostlar. Aşağı düş, aşağı düş, düş, düş. Bu? Bunlar çöp şeylerdi. Bunlara değilmez. Ya bunlara distopya var. Bu? Bu bir. Birinci bir, bura var. Bunu almak istedim. Sonra aşağı düş, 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 düş. Düş, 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 düş. Her bir de adamı set. Köpek dostlar, köpek balığı çok mükemmel set. Çok mükemmel bir set diye dostlar. Köpek balığını alacağız dostlar. İndi açmağa çıkıyoruz. 6 tane var. 7. 7. 200'den başlayalım. 10 sene bir dereceye garanti. Garanti bir dene gelecek. Garanti verecek. Hadi bakalım. Vermez çünkü 10 lazır. Taşı 2'den attı. Hadi bakalım. Hadi 2'li at. Aa bir tane set verdi. Aa, bu ne? Kirli babalar da yığılacak. Aa bir tane attı. Bir garantidir. Lümkün. Meşgul aldı oyunu. Dur, ben de o anda istey atmayayım da size kurban olayım. Orada 5'liye basın. Bəli. Ne neydi? Aşağı balı evin. Ha. 7 evimiz oldu. Yani ne de çizdi 7 tane. Burada da sana hediye verir. O 3 tane. 3 tane. Bir iki klasik kupon. 25 tane atanda bir tane oradan gelir. Bəli. Verəcək yığacaq dostlar. Bəli. Getdik. 7 tane varımızdı. Ve let's go. Onu yine de. Haydi 2 tane. Bence verəcək. Yine verəcək. Yine setot gel. Bir tane verdi. Bir tane bitsin. Bunlar kendi verdi. Bunlar ne dedi ki? Bunlar ne şey? Onlar süreli yani. Ama süresi versen mükemmel olur. 8 tane oldu ki. 8 tane oldu ki. Ve buradan da verdi. Ya. Bir tane buradan nasıl ver? Patladı bence. Şimdi hadi, hadi, şimdi hadi, at. Hadi, şimdi hadi, şimdi hadi, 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 4 tane de malzeme burada. Bal şimdi, bal şimdi, bal şimdi hocam. Bir tane de 1200'e kaç diyen de gelin yaracaklar. Ha, hemen yaracaklar. Bunu çok şanssız gedirik. Çok şanssız gedirik. İnşallah hemşe böyle gedirik. Getdik. Haydi. Hadi onlardan da çıxa bilər ha? Hava bunlardan çıxa bilər.
Bəli, getdik. Harda gördün? 9 gördüm. Allah haqqı bir də gəldi. 9 dənə etdi elə. 8 dənə idi. Gələcək 9 olacaq. Gəlmə. Oradan görmək olur hə vaxtından qabaq. Bax deyisə bax. Başqa heç nə vermir ki burada. Ancaq belə şeylər verir. Ya verir amma verirəm şans var da çətinliyi. Və bunlar nədir bə? Aldı, aldı köpək balığını. Köpək balığını aldıq. İndi almayalı sondalar. Bəlkə köpək balığını təzədən yenə çıxardacağıq. O çıxır. Hə, məncə də ən axırda çıxır. Burada da şeylər var, çıxa biləcək şeylər var, bax məsəl üçün. Məncə də, məncə də axırda çıxır. Getdik. Davam. Onu al nədir? Şeydə görsədicə. Davam, YouTube-dan aç. YouTube açır, YouTube açır. Yusif, bax. Kinə birdən çıxardı YouTube. Gəl bax, gəl bax. Yuxarı bax. Hadi bakalım Yusuf. Gelmedi ayda. Ver de da. Ne oldu da? Ama şanslı gelmiş ya her şey. Şimdi böyle vermedi. Sen bunun anasını sana getir. 10 tane çıkardı. Görsün. Gel. İnden böyle 10 tane çıkmalıydı. Çıkarı. 10 tane çıksa 2 tane set alırdı. Bir tane geldi. Geldi. Yes. Geldi. Geldi. Benim şansım. Bir yer daha. Bir tane daha yazalım. 20 uzyonsu gelirdi de. Bastım öyle promoya. Bunlar hiçbir şey yaramır bunlar. Onlar yarayır. Bak o balacılar. Bu hediyeler niye vermir ki? Biz bunlar niye vermir ki? Solda ödül havuzu var. Ödül havuzu solda. Ödül havuzu. Ama oradan çıkabilir. Çıkabilir. Niye çıkmıyor bəs biz onlar? Çetin çıkıldı. Mesela animasyonu keç diye. Animasyonu keç atalım bana. Hadi bakalım. Geçen. Onlar ne olur 8 yana. Açsam bir yana açsam. Ben de açsam bir yana da. A vermədi. A ver də nə olar e? Başqa şey də vermir e. Gə bir dənə sən şeyini. Bir at də. 8 dənə lazımdır bizə. Hə 8 dənə. Rahatlıqla gələr e. 2-yə də oradan gəlmədi. Ayda. Dən açıram bir dənə dalına. Aç. Eləmə də belə. Sən tək aç bir dənə. Oho. 3 dənə material. Şimdi aç. 4 dənə. Ay bu nə qədər? Ayda ver də nə olar e PUBG. PUBG-nin verdiyinə bax. Gəldi. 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 Şey başka şey vermir. Baksız gelir. Abi ne var iki tane abi iki tane olsun. Vermedi ya da. Başka şey niye vermir? Ancak öyle şeydi. On defa atacak ha. At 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 at. Da da ye. Ya çıkar gireyi çıkıp giren de gelir. Ve gireyi peki dönüştürer şeyimizde. Aa envanteri nasıl envanteri? Kutu. Kutu. Baba bizim dönüştürer bir tane. 6 tane gelir. Oha klasik başı patladık bir tane onunu. Hani? Aşağı düş. Vadi eventiye geldik ve... Ne olur? 14 tanemiz var. Öyle 14 tane de kaldı. Atmır ya kardeş. Atmır ya. Zor atır. Atır atır atır. Atır. Onu aç atacak. Niye vermedi? Atma ihtimali yoktu. Verdi. Biri atma geldi. Eleme. Eleme. Eleme böyle. Hayır, 5 tane de çıkardı. 2 tane de şey satın almadan verecek. 3 tane çıkardık da hadi de. 3 tane. Tamam var. Demek ki şansımız çok azdı. Ne kadar geldi? Bir tane geldi. Bir tane de bir tane de. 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 20 tane lazım tabi bize ha. Ha. Hadi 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 sen var. Bir tane bir tane. Son bir tane kalın. Uğur sen. O da sen inandırır. Alırız o da ne verecek bir tane? Yesen. Garanti. Gelmedi. Hadi ne olur be. Son ne kadar kalın? Son. Uzayımızı saklıyorum şey. Yenirim. Uzayımızı saklayana kadar uzayımız kaldı. 157. 157. Burada da doldurmak lazım değil. Abi burada 4 dəfədən sonra usta avtomatik verir. 20-yə bas, 20-yə al. Yusif. Hə. Ən aşağı düş. Döz kızım qutarsın. Qutardım. Hə, aşağı düşədə. Oha, 4 qol, 2 də. Düşdü, düşdü, düşdü. Hə, əminsən? Əminəm, əminəm, bu, düz top yana. Mükəmməldir, bax, bu, bu nə qarı ki, gömbiş. Çox mükəmməlsətdir. Al bunu, al bunu. Soldan al, onda niyə? Al, bu getdi. Sütlə uşaqlar bu setlərdə. Çox qəşəngdir. Çox qəşəngdir. Çox qəşəngdir. Bunu al. Oldu, bunu al. Almalıyıq da, mükəmməl bir şeydir. Nədir ki? Al, al, al. Qəşəngdir Allah haqqı. Çox qəşəngdir. Al, al ata. Nədir bu kağız çuğuzdur? Nədir bu oyuncaqdır da bu? Elə də
Adam deli olur ya. Qurana əlimdə 1 manatlıq tüsik geyinirəm. 50 manatlıq paltar burada oyuncaq alıram. Bir də aşağı çıxıb birsini alaq. Aşağı. Hansıdır? Aşağı düş. Hı. Aşağı düş bir az da. Köpək balı. Hə, bu da. Hə. Dolsa çox şanslı getdi. Bəli, bu da aldım. Abi. Əfsanə. Nəsə Allahın olsun bir dənə qalsaydı patlayardı ürəyimiz. Məncə komitandan yaxşı oldu. Da. Komitandan əlbəttə yaxşı oldu. Get ora, mən tərəş es. Bunlar nədir? Nə qara? A, 40-cı. 40-cı da 40-cı idi. Yusif, sadə hələ 2 deyil. Yox, sən indi xəjdədə yox, ucu bizə nəsə verməlidi. Oo. Bu nə setdir çala? Abi. Az tatlı çox qəşəng. Bu nədir ki? Distopiya. Çox qəşəydi. Çox qəşəydi həyata. Çox qəşəydi. Tamam, dəlidirlər, yoxsa mənə elə gəlir? Emojisi deyir, emojisi deyir. Emojisi də var. Hə. Drop şəkli var, orada bir dənə. Bəli, o da qalsın. Bəli, məncə maraqlı idi. 2 dənə game aldıq. 2 dənə game məncə maraqlı idi. Biri budur. Yo, yo. 16-dakı. Dostlar, yo, bu, belə bir şanssız qutu açılmıyor olmuyor məncə. Bu game-imiz adı düzəltsə, qəşəngdir. Dikəlinin kaskıdan falan çox qəşəng. Və burada əlbəttə şey də olacaq da. Şey, sənin şeyin də oldu da şey. Məzəmən də oldu. 8 dənə oldu. Məzəmənimiz də var. Bəli, burada bəs. İndi a, yuxarı çıx. Maşın aldı oradan. Çıx. Yuxarı çıx. Seyir atacağında maşını. Bəli. Seyir atacağında maşını. Gördün? Bəli, maşın özü üçün çalışmış ki bu. Bəli dostlar, bu günləri möhtəşəm idi. Yusifi təbrik edirəm. Bəli. Sənə də təbrik edirəm. Bir də beləncik qızışdırma bunu. Dostlar, uşaqları sevindirmək dostlar bizim borcumuzdur. Və siz də komentlərdə bildirin. Sizcə dəyərmidir bu 4-də 4000 UC-yə dəyərmi? Yəni İndiki vəziyyətdə, yəni 4000 UC də az bir məbləğ deyil. Dəyərmi belə bir oyuna bu qədər pul yatırmağa və ya bu hesaba bu qədər pul yatırmağa? Komentlərdə də bildirin və Yusifin hesabı və məncə Yusifin hesabı Hüseynin hesabından güclüdür. Bu dəyəri yetirdi və çox setləri var. Gördüyünüz kimi həqiqətən də fantastik bir hesabdır. Yusifin hesabı möhtəşəmdir. Sən də məncə səhv eləmisən dəyişir. Sənin komutan setin ola bilər, amma Yusifin indi komutan var. Çox Bəli. Komutan var. Hər zaman gəlib. UC-lərinizi tam güvənli şəkildə orxangames.com saytına girirsiniz, qeydiyyatdan keçirsiniz və istədiyiniz anda balans vurursunuz, rahat şəkildə UC-lərinizi sifariş verirsiniz dostlar. Və qeyd edim ki, indi də gedin, bax bu dəqiqə gedin qeydiyyatdan keçin, çünki orada da etkinliklərimiz olacaq, orada da turnirlərimiz başlayacaq. Bəli. Özünüzə müğayət olun, gələn videolarda görüşərik. Allah sizləri sevirik. Dostlar. Var olun.